Ermənistan Silahlı Qüvvələrinin bölmələri Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu sahəsində növbəti dəfə təxribat törədib. Müdafiə Nazirliyindən publika aza verilən məlumata görə, iyulun 26-sı saat 03:00 radələrindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonu ərazisindəki müxtəlif istiqamətlərdə yerləşən döyüş mövqelərinin Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki mövqelərinə atıcı silahlar və qumbaratanlardan intensiv atış tutub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələri tərəfindən adekvat cavab tədbirləri görülür.